Salam, kanalımıza hoş geldiniz. Mən Səbina. Mart ayıdır, yəqin ki, Eurofanların ən sevdiyi fəsil, ən sevdiyi aylardan biridir. Və Eurovision'ın da mahnılarının çıxdığı, artıq yekun mahnıların çıxdığı bir aydır. Odur ki, bugün də bir çox mahnı çıxacaq. Onlardan biri də məhz Belgiyanın mahnısıdır. Keçən ildən yaxşı tanıdığımız Hooverphonic qrupunun The Wrong Place mahnısı artıq təqdim olundu. Bir saat bundan əvvəl, hətta bəlkə də daha az. Yəni, siz çıxan bütün mahnılardan, hətta YouTube'da yayınlanmamış mahnılardan xəbərdar olmaq istəyirsinizsə, mən sizə tövsiyə edərdim bizim Telegram kanalımıza keçid alasınız. Ora qoşulasınız və xəbərlərdən anında, hətta bütün Eurovision sevərlərdən demək olar ki, tez bir zamanda mahnıları eşidəsiz, dinləyəsiz. Gəlin başlayaq. Aha. Mən bu qrupu düşünürəm ki, onsuz da Belgiyada kifayət qədər dinləyici kütləsi sevənlər olan bir qrupu idi. Eurovision sayəsində də bu 1-5 artdı, bütün Avropa tərəfindən sevinir. Amma mənim diqqətimi çəkmədi qrup olaraq. Demirəm ki, çünki mahnıları zəif idi. Yox, o haqda danışacağam. Amma qrup olaraq mənim diqqətimi çox da cəlb eləmədi. Misal üçün, mən Dark Side yadınıza desəm, Blind Channel qrupuna, Finlandiyanı təmsil edən qrupa reaction videosunu da çəkəndə gedizəmişsinizsə, orada demişdim ki, mən dərhal bu mahnıyı qrup mənim o qədər diqqətim çəkdi. Həqiqətən videonu bağlayandan sonra birbaşa olaraq o qrupu araşdırdım, başqa mahnılarını da qulaq astım. Amma eyni şey bu qrup üçün deyə bilməyəcəyəm. Keçən ilki mahnısı ilə bağlı da, yəni ki, ilk onunda var idi, yox, odan belə xatırlamıram, amma playlistimi əlavə edib gündəli olaraq dinlədiyim mahnı qətiyyən deyildi, onu deyə bilərəm ki. Mamamın çox xoşuna gəldi və evdə bütün gün Release Me mahnısı çalınırdı və bu həqiqətən çox trigger eləyirdi artıq. Bu arada klipdən də onsuz da görürsünüz hal-hazırda ekranda. Köhnə solisti geri dönüb, amma mən keçən ilki o qızın əsil Belgiya qızlarının gözəlliyi var idi, ona da çox xoş gördüm. Klipindən çox xoşum gəlir, həqiqətən çox xoşum gəlir. Tam belə qrupa layiqdir, keçən ilki kliplə də belə bu havası, enerjisi eynidir məncə, elə düşünürəm. Keçən ki, mən oxşar eyni notlar var, nəqarət səsindəki. Mən klipini çox sevirəm. Nədə Belgiya xoşu gəlir sanki bu cür kliplər təqdim eləməkdən, bunu bir neçə ildir, uzun ildir ki görürük. Mən sevirəm. Yəni, bu tip haradasa klip də görünə, drama Belgiyanın kliplərini oxuyur və əsərə xoşum gəlir. Amma əksər, misal üçün, mən baxıram ətrafımdakı insanlara, bunu çox xoşlayırlar. Mən sonda deyəcəm, bu mahnı mənim neçənci yerdədir mənim üçün top listimdə. Amma keçərkən deyirlər daha yaxşıdır, mən keçərkən daha yaxşı hesab eləyirəm. Ən azından hal-hazırda elə düşünürəm. Danışmaqda mahnıya fokuslanıb tam qulaq asa, klipə baxın. Wow! Yox, bayaq doğrudan da diqqətli baxmamışam. Yox, mən bu videonun... Bitti. Aha, nə tez bitti. Okay, guys. Mən ilk növbədə bunu deyim ki, top listimi indi deyə bilməyəcəm sizlərə. Çünki, daha doğrusu, bu mənim neçənci olduğum, yəni onluqda 100% hələ ki çıxmış mahnıları düşünsəm, onluğumda 100% var, amma dəqiq sizə deyə bilməyəcəm. Çünki həqiqətən də bir dəfə də qulaq asmalıyam. İkinci dinləməyimdir, amma hələ ki tam belə fokuslanıb başdan axıracan qulaq asmamışam. Bayaq da qeyd elədiyim kimi, qrup mənim sevdiyim bir qrup deyil. Deyim kimi, misal üçün, keçən İslandiyası olsun, misal üçün, Roxin olsun, bu ilin Finlandiyası olsun. Yəni, musiqlərindən əlavə, ifaçılarını çox sevdiyim Eurovision-da hər kəsin olduğu kimi mənim də var ki, deyirəm ki, mən bu ifaçını çox sevirəm və onların digər mahnılarını dinləyirəm. Amma bilirəm ki, bir çox Eurofanlarda bu belədir, amma məndə belə deyil. Bu mahnını da o qədər də bəyənmədim, yəni top üçündə əsla yoxdur, 5-ində də yoxdur. Yəqin ki, 10-da amma olacağını düşünəm bu 5-10 yer arasında mütləq şəkildə olmağa layiq olan bir mahnıdır. İkinci dinləməyimdir və birincidən daha çox sevdim. Üstəlik və bilirəm ki, artıq növbəti dəfələrdə daha da çox sevəcəm. Çox istəyərəm ki, keçən ilki solist Luka idi adı, səhv xatırlamıramsa, geri dönsün artıq. Onu da görmək istəyirəm. Yenidən. Çünki çox gözəl səsi var idi. Qətən çox xoşum gəlirdi ondan. Ümid edirəm ki, yenə geri qayıdar.
Bunun xaricində mahnı ilə bağlı nələr düşündüyünüzü mütləq istəyərdim ki, siz şərh bölməsindən yazarsınız. Az çox təxmin eləmək heç də çətin deyil ki. Çoxunuz bəyənirsiniz, əksəriyyətinizin top 3-lüyündə var. Ən azından gedən söhbətlərdən də mən bunu başa düşdüm ki, var. Bizim komanda üzvlərimiz də bu mahnını çox sevdi. Amma mənim qulaq asmağı sevdiyim mahnılardan deyil bu. Ona görə çox təəssüf eləyirəm. Və əminəm ki, Avropada çox sevdi. Amma mən elə düşünürəm ki, yəni mənim favoritim qətiyyən deyil. Amma əminəm ki, də çox möhtəşəm layiqincə yer tutacaqlar müsabiqədə. Son olaraq sadəcə top 10-umda ola biləcəyini deyirəm. Mahnı okey mahnıdır. Hələ ki, top 10-umda olacaq. Bunun xaricində siz də mütləq şəkildə düşüncələrinizi yazın. Bizi bütün sosial şəbəkələrdən izləməyi unutmayın. Çünki hər sosial şəbəkənin özünün bir spesifik tərəfi var. Hansı ki, hərəsindən siz fərqli-fərqli nüansları öyrənə bilərsiniz. Özəlliklə də əgər ən tez anında xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə sizi Telegram kanalımıza dəvət edirəm. Növbəti videolarda görüşərik. Özünüzə çox yaxşı baxın. Sağ olun.